Ey Türkiye'de yaşayan Azerbaycan vatandaşları! Siz Azer Freedom TV izliyor musunuz? Hayır mı? Neden hayır? Güncel problemlerinizin ışıklandırıldığı, sorunlarınızın tartışıldığı ve çözüm arandığı bir kanalı neden izlemiyorsunuz? O zaman hadi herkes üye olsun ve daha fazla Azerbaycan vatandaşının izlemesini sağlayın. Herkese haber verin. Azer Freedom TV ailesi teşekkür eder. Sevinir, köyler her kürbağlayı, yerler
Salam, əzizim vətənlər, dəyərli dostlar, hörmətli xanımlar, bəylər, xoş gördük sizi, axşamınız xeyir olsun. Azərbaycan oyaqdır, çöhrəqanlayan ayaqdır. Bu sədalar, bu insan seli 2006-cı ildə bütün İranı silkələyirdi, Təbrizi ayağa qaldırmışdı. Artıq 2006-cı ildə nə qədər keçib? 13 il, 14 ildən sonra yenidən Təbrizlilər, Cənublu Azərbaycan qardaşlarımız oyaqdılar və çöhrəqanlıya dayaqdılar, əzizim vətənlər. Qonağım Mahmud Əli Çöhrəqanlıdır. Mövzumuz Cənubi Azərbaycan, İran problemləri. İcazə verin, dəvət edeyim, söhbətimizi davam edək və şəkillər hazırlaşsınlar. Mahmud Əli bəyinlə söhbətdən sonra biz şəkilləri efirə dəvət edəcəyik. Mahmud Əli bəy, salam, xoş gördük sizi. Nefirdəsiz. Əleyküm səlam, əziz və hürmətli Qurban bəy və ən içdən, canı gönüldən sevgi və saygı doğru salamlarımı təqdim edəcəm əziz və başucaq millətimizə. Dediyiniz kimi Qurban bəy, adını qoyaq biz Güney Azərbaycan və İran məsələləri, gündəm məsələləri, yəni önəmli və əhəmiyyətli və günümüzdə, həftəmizdə tartışılan, müzakirə, mübahisə olunan məsələlər. Olacaq bu, buradan bu yəni hər həftə ən azı neçə qonu ya mövzu olacaq, onların üstündə bəhs edəcək. Dediyiniz kimi, Qurban bəy, sonra bəlli oldu. Öz canıma and olsun, xəbərmiş yox idi. O qədər uzaqlaşdırıblar ki, məni 12 min kilometr Uqyanuslar ötəsində o qədər dağlar, dərələr, uqyanuslar, dənizlər, dəryalardan uzaqlaşdırıblar ki, heç bilmirdim nə olur. Və amma indi bugün millətimiz görür ki, bəzi hadisələrin nədən və illəti nə imiş. 95-96 hara, 2006 hara ki, Təbrizlilər, Təbriz təhlükəli bir yerdir. Təbrizin xiyabanlarında o cür şüarlar verilsə, onun əgər qabağı alınmasa, bir balaca canlansa, yayılsa və güylənsə, rejimlər dəyişə bilər. Təbriz inqilablar beşiyidir, inqilablar ocağıdır, devrimlər ocağıdır. Həmən, Qurban bəy, o hadisədən ki, siz gördünüz və biz də güya mənim oğlum onu tapıb bir ay qabaq yayıb və 60 minə yaxın izlənibdir. Siz də paylaşırsınız, onu da biz yenə dişlər paylaşacağıq. İnanın ki, canıma and olsun. Mənim ruhumun xəbəri yoxdur. Əlbəttə, Babək qalası qurultaylarında bəzi o cür hadisələr olurdu. Mənim xəbərim var idi, amma Təbrizdə bu hadisədən xəbərim yoxdur. İndi anlıram ki, nə oldu birdən-birə? 2006-ya kimi məndən işləri yoxdur. 2003, 4, 5, Bakı, Ankara, İstanbul rahat gəlirdim. Bir ay, ay yarım, iki ay yarım qalırdım, dönürdüm. Birdən 2006 milli qiyam, Güney Azərbaycan, Təbriz, Təbrizdə 700 min nəfər, Təbrizin tarixində ilk dəfədir ki, gəlir, bağırır, haray, haray mən türkəm. Yəni, milliyyətinə, kökünə, kimliyinə, onu türk milləti yapan və edən unsurlara dayanaraq bağırır xiyabanlarda. Bəy, o proses indi yenə qızışıbdır, yəqin xəbəriniz var. Hətta mənə dünən dostlarımız xəbər verdilər ki, deyəsən, şəhərlərə tanksat yeridiblər. Bəli, əlan onlara mən gəlirəm bir-iki dəqiqəyə. Qurban bəy, bir-iki gün sonrasıydı mən Təbrizdə milli qiyamdan sonra, bəti Təbriz deyəndə Azərbaycanımızın, Güney Azərbaycanımızın bütün şəhərlərində, qəsəbə və hətta belə bir yüz ev kətlərinə qədər etirazlar başlamışdı. Nədən? Çünki o tarixdə, ondan neçə gün öncə İran, yəni İran dövlətinin, İran İslam Cumhuriyyəti dövlətinin rəsmi qazetəsi, İran qazetəsində türkləri, hamam böcəyi, süsəri, qara fatma deyirlər, nə, süsəri deyirlər, hamam böcəyi deyirlər, buna oxşatmışdılar və yaşayış yerləri, tuvalet və qıdalanan yerlərdə, əlbəttə özləri oradan qıdalanırlar, bu tohumlər yiyənlər. Qıdalanan yerləri də elə o yer içində yaşayırlar oradan. Bunun qarşısında milyonlar Güney Azərbaycanlı, milyonlar, bəlkə alçaq, fasid və iğrənc və münafiq və riyakar və iki yüzlüdən də çox, min yüzlü bu pislik rejim istəyirdi milləti imtihan eləyə.
Bura vaqeyən Azərbaycanda bir uyanış var. Azərbaycanda milli və siyasi şuur dirçəlib. 100 ildir biz bunları sömürücük. Ən ibtidai, minimum insani və millətlərini məhrum eləmişik. Aya, bunlarda millət, milliyyət, vətən sevgisi qalıb mı ya yox? Bəlkə bu dənəyirdi, imtihan edirdi. Gördük ki, bəli, milyonlar insan döküldü xiyabanlara. Mən gəldim Türkiyəyə. Elə 2-3 gün üstündən keçmişdi İstanbulda məni, əlbəttə FETÖ adamları, Fethullah Gülen adamları o zaman hər yerdə hakim idilər. Hər yerdə və satın almağa çalışırdılar. Hər yeri almışdılar, qalmış Güney Azərbaycan və məni satın almağa çalışırdılar. Alanmadılar, alanmadılar və həmən deport. Həmən deport Təbrizdə olan milli qiyamdan bir neçə gün sonra mən deport oldum Türkiyədən, 17 saat təqribən həbsdən sonra. Mən dedim, məni izin verin, gedim Bakıya. Çox çətin 3-4 saatda izin verirlər. Biləxələ uçdum Bakıya, gecəni yendim səhər yaxına. Səhər olmuşdu, məni yaxaladılar. Yaxaladılar və götürdülər. Deməkdən, nə deyirik Fars, Rus, Erməni? Şərəf və namusum üzərinə and içirəm. Dəqiqən Fars və Rus gücünə bu işi gördülər. Dəqiqən Fars və Rus gücünə bu işi gördülər. Mənə Bakıdan birisi, çox güvəndiyim birisi, tarix bunu yazıb və yazacaqdı. Zəng elədi Türkiyədə idi. Səni Sergey İvanova zəng elədilər Tehrandan. O zəng elədi İlhama və deport olundun sən. Və belə oldu. Aydındır, bunlar bəlli. 2016'dandır mən indi, təbii 14 ildir uzaqlardayım və bəzi satılmış turtula, çarçaqqal, pisliklər, bilirsiniz, milli hərəkəti bir insana şərəfli, qeyrətli yiğidə bənzədirəm. Ki, yeməkdə, içməkdədir. Dişinin dibində qalanlarından qıdalanan əli yevə satılmış tulalar, Rusa Fars satılmış tulalar, zərrəcə, iğnənin ucu qədər Güney Azərbaycan adlanan coğrafiyada hərəkətdə və millətin fədakarlığında pay və səhmi olmayan alçaqlar. Sizə bir pis xəbərim var. Yollar açılmaqdadır. Qapılar açılmaqdadır. Çöhrə qanlı gəlir. Bağınızı möhkəm bağlayın. Bağınızı möhkəm bağlayın ki, uzun və uzaq yollara qaçmalısınız. Alçaq şərəfsizlər, mühəndis əmanilər, üç qardaşı ilə birlikdə, üç qardaş, mühəndis əmani və iki qardaşı, tikə parça olurkən dərələrin dibində mənim oğlum, mənim öyrəncim, mənim genel başkan yardımcım, mənim muavinim, hərəkətin iç qolunun başında olan mühəndis qulağımıza əmani ki, o zaman söyürdüz. Tohun elirdiniz, təhdir elirdiniz. Sonra bizim əlimizə almağa çalışırsınız. Çox münafiq və alçaqsız siz. Çox, çox. O sırtlanlardansınız ki, aslanlar döyüşürlər və can alırlar, can verirlər. Bəzən yaralanırlar, qarınları sökülür. Təbii av əldə edirlər, şikar. Gəlirsiniz siz o avlanmış ətə. Eydi prosesdir. Bəli, zarzulaşmalıdır. Çalışırsınız. Burada bir çaxmır qaya var. Kəlləz deyəcək ona. O da çöhrəqanlıdır. Bunu bilin. Mən gəlirəm, yollar da açılmaq üzərədir. Azərbaycan yolları yox. Türkiyə qapıları cümüzə açılmaq üzərədir. İşitmişəm, Qurban bəy, Ərəbin axırından, Əliyevin torbasından qıdalanan alçaqlar ki, içəridə bir saat həbsləri yoxdur. Hətta bir saat. Yəni, rejimin acığı gələn, bəyənməyən bir çiçik eylem ve hadiseye mütəkib olmayıblar. Gəlib xaricdə şəxsi mənfəətlərini qorumaq üçün millət adına, milləti və hərəkət ediblər nərdivan, pilləkan, yük çıxıblar üstünə. Eşidirəm ki, 300 min dolara İstanbulda yerlər alırlar. Ofislər alanlar, Ankara'da evlər alanlar. Mən gəlirəm və aman verilməyəcəkdir. Millətinə ihanət və xiyanət edənə aman verilməyəcək. Hər halda Əziz Qurban bəy, belə deyim sizə ki, bir xəbər var, çox önəmli bir xəbər. Mən sizə onu WhatsApp-da ustalarım biri mənə göndərib. Mən onu aradım, araşdırdım və bu onu doğru çıxdı. WhatsApp-da ustalarım biri mənə göndərib. Oxuyacağım pastarı. Toqifi 148 milyard dolar pul əz hesab bankı Ağazade های ایرانی در آمریکا. بلیسیز حتی آیت الله خمینی'نin torunu nevesi آمریکادadır. Haberiniz olsun.
Baxınız, elə sizə sənət verəcəyim. Yazın, incəliyin və araşdırın. Deyir ki, 148 milyard dolar para ağazları seçmədiyilə İran İslam Cumhuriyyətinin başında olan 2-300 nəfərə ki, 40 ildir hakimiyyətdədirlər. Onlara deyirlər ağa, əlbəttə xain ağa, milləti sülh və zalim kimi soranlar və sömürənlər, millətin canını və qanını. Onlara ağa deyirlər. Ağazadə onların balaları. 148 milyard dolar onların, o ağazadələrin, o rejimin başında olan mallaların, balalarının 148 milyard dolar parasını Amerika'ya təqif ediblər. Amerika rejimi, Amerika hakimiyyəti. Kim deyir bunu? Steven Mnuchin, rəis, vəziri xəzanədari dövlət Amerika. Amerika dövlətinin xəzanədarı, yəni mali və ekonomik bakanı və naziri deyir. İranın ağaları pullarını Amerikada saxlayırdılar. Baxınız, Qurban bəy, bunlar hələ Amerikadadır. Deyirlər ki, 400 milyard doları aşan rejimin başında olan ilk 1000 nəfərin oğuzları, oğulları və qızları. Ələn darısını oxuyacağım. Bunlar Kanada fəqət. 400 milyard dolar sərvəti aşan sərvətləri var. Minlər nəfər Kanada yaşayırlar. Və Amerikada, baxınız siz, Amerikanın bayrağına yaxlayırlar. Amerikaya böyük izən deyirlər. Amerikaya düşmən deyirlər, hər şey deyirlər. Gəlibdir, burada Xumeyninin torunu yaşayır. Xumeyninin nəvəsi buradadır. Axtarsan, bəlkə də onların mühafizəsində Mossad həyətə gezirir. Bəli, deyir ki, rejimin başında olan ilk 100, 200, 300 nəfərin evlatlarının Amerikada 148 milyard dolar paraları tanınıb və təqif olunubdur. Bunu kim deyir? Steven Mnuchin, Amerikanın maliyyə naziri. Baxarsınız. Deyir ki, Amerika dövləti bildirdi ki, 5432 nəfər əz fərzəndani məsulini İran dər Amerika hüzur dərəndir. 5422 nəfər İran məsullarının, evlatlarının Amerikada yaşayırlar. Ki, fəqət 354 nəfəri anhalda danışqahayı Amerikada təhsil mikonən. Ki, fəqət 354 nəfəri Amerikan universitetlərini dərs oxuyurlar. 3947 nəfər, bəli, təxəssüsləri yoxdur və şuurları da yoxdur. Deyir, bu para ki, təqif olunubdur, 148 milyard 267 milyon dolar bunların mülk, əmlak və kampanyalarından başqadır. Onlar hesablanmayıbdır. Mülkləri, düşanları, şirkətləri hesablanmayıb, təhcə baxdı olan paralarıdır bu. İranda yaşayan insanlar ildə bir kilo ət yiyənmirlər. Dünyanın, yəni Afrikada yaşayan ac millətlər kimi yaşayırlar. Sizin paralarınız Yəməndə xərclənir. Sizin nəft və qaz gəlirləriniz Lobnanda xərclənir. Suriyada xərclənir. İraqda xərclənir. Məzhəb davasıdır. Dedik, məzhəbdən uzaq durun. Məzhəb savaşı çaldıranda bitdi. Çaldıranda Yavuz Səlimdən Şah İsmail savaşında bitdi. Qardaş qardaşın qanını tökmə savaşı orada qaldı. İndi qardaşın qardaşa can qurban eləmək zamanıdır. Qardaşın qardaşa vəfa borcu, səfa borcu, qan borcu, qardaşlıq borcu. Qardaşlarınız ümumi düşməni çoxdur, kifayət qədərdir onsuzda. O qədər uzaq durmaq lazımdır. Dəfələr demişəm, məzhəb üzərə fəaliyyət göstərməyin. Baxınız, bu Amerikaya baxınız. Burada hətta bir nəfər deyə mən, məsələn, fərzi buyurun, nəyə ibarət edirəm? Daşa. Mənim Allahım deyir, daşdır məsələn. Heç bunun işi yoxdur. Deyir, tamam, daş evindədir, gedir ibarət edir. Yox, dağa gedirsən, get dağa, dağa daşa ibarət edir. Amma vergi dağda ver. Ha, bəli. Amerikan vergisi ver. Vergi vergi nə? Burada bir şiəsi var, sünni.
Hindüsü var, Hindusu var, Budayısı var. Minler ideolojiye mensup insanlar var. Azerbaycan'da hamısının da kilise, kinise, mescid, cami, ibadetgah, her hemen cemevi, her şeylerde var. Bir devlet olmalı güclü, çok kudretli, adil, adaletli ve kanun ve hukuka dayanan ve kanun ve hukuku hamıya aynı kanun ve hukuku uygulayan bir devlet lazımdı. Sen de orada çok rahat yaşa. Bir de mescitte sünni kardeşin ellerini koysun önüne, sen ellerini salla namazını kılcının. Sen onu da inan ki Allah kabullesin, o da sen desin Allah kabullesin. Doğrusu budur. Ben onu mahvedeceğim, o seni mahvedecek. Onlar bu Irak'ta IŞİD, DAEŞ, Haşdut Şabi. Kırha kır çerse çerse. Kim kırıldı? Kim kırıldı? Orta Doğu'da takriben geçen 40 yılda İran-Irak muharebesiyle birlikte 5 milyon insan kırıldı. Kimdiler bunlar? 4 milyon. 900 bin İran Müslümandı. 4 milyon 900 bin neferinden çokupların muhtelif Müslümanlar olan bize olurdu. Buyurun Kurban Bey. İdlib'de indi bombalayırları, Beşar Esad bombalayır, kadınlara bağışlanan adamın ürəyi qan ağlayır, körpə uşaqlar, qadınlar, qocalar, dağılan evlər, viran qalan yurtlar. Bu İdlib'də yaşayanlar müsəlmandır yoxsa qeyri-müsəlmanlardır? Kurban bəy, ona mən çox səri və tez cavab verim, rəddolə oradan. Orada olanlar, İdlib'de olanlar bir İdlib'in öz cemaatidir. Bir de onlar şehir, kasaba ve kentlerden savaş neticesi olarak kaçıp oraya sığınanlardır. Bir de Esed'i. Dinleri nedir? Dinleri. Arz edeyim. Beşşar Esed'di. Suriye'nin sözde hala herhalde prezidenti. Ve Putin bunların anlaşmasına göre ve Arabistan'da imarat da Türkiye'de, bunların da İran'dı. Bunların ittifak ve muvaffakatine göre bütün başkesen terör grupları, hatta Esed'le savaşan gruplar, hamısı Esed'le bütün indi teröristi ya gayri teröristi, Esed'le muhalif olan grupların hamısı ki onu aşan gruplardılar, toplanıp haraya Suriye'nin her yerinden İdlib'e. Nüfus kalkıp 4 milyona. Ulan dinler nedir? Olan dinleri de hamısı müddəidir ki, bəli, biz sünniyük. Biz sünni, müxtəlif sünni. Dinleri sünni deyil. İddiaları soruşmadım. Dinleri İslamdır. Bəli, dinleri İslam. Soruşuram. Əsəl vətənlər, hörmətli tamaşaçılar, xahiş edirəm bir balaca zirənglər mənim paylaşıma bəyənməli. Bu çok vacib meselelerdir. Bizim bu günleri Mahmud Ali Bey'le müzakir ettiğimiz meseleler dolayısıyla ve birbaşa bizim cemiyeti maraqlandırır, Azerbaycan'ı maraqlandırır. Çünkü Azerbaycan'ı gözleyen bir talihini bizim de müzakir edirik. Bir fikir verin. İdlib'i bombalayan Beşar Esed'dir. Beşar Esed'i destekleyen İran'dır. Hemen Qasım Süleyman'ın eliyle destekleyirdiler. Bir bakın. Müslüman birbirini öldürür. Bunun İslam'a ne dəxli var? Mahmud Ali Çöhrəqanı bu haraya salır ki, ey Müslüman, sən sünni, sən şiəsən, dəxli yoxdur. Namazını qıl, sən onu da Allah qəbul etsin, o sən deyilsin Allah qəbul etsin. Çünki Allahınız birdir. Son mənzil bir dora gedən yollar müxtəlif ola bilər. Biri prospektlə gedir. Kənd arası yolundan gedir, biri dağ zığırı ilə gedir, biri atla gedir, biri qatırla gedir, biri Mercedeslə gedir, biri də təyyarə ensur. Hər kəs yolunu və vasitəsini özü seçir. İslamda zor yoxdur. O dünyada Allah qarşısında hər öz əmələ cavab verəcək. Biz bu prinsiplərə əməl eləsək, burada tamaşaçılardan biri soruşur ki, bəs xristianlıqda da məsrəfçilik var, onlar nə vuruşmurlar? Əslən vətənlərim, gənclər, bilin, Xristiyanlıqda bizdən də dəhşətli, qanlı, vəhşi məzhəb davaları olub. Bir-birini kütləb qırıblar. Yüz illərlə olub bu şeylər. Yüz illərlə. Xristiyan dinindəki fanatizm,
onların minlərlə aydınlarını məhv eləyib. Məşhur fransız mütəfəkkiri var, Voltaire, onun bir qəşə sözü var. O müraciət edir, xristiyan dünyasında deyir ki, İslamı ittiham etməmişdən öncə dönün keçmişinizə baxın, ondan sonra danışın. Və Türkiyəni, hələ Viktor Hugo'nun vaxtında, Viktor Hugo çıxışında Türkiyəni bir nümunə kimi göstəriblər ki, bəs necə olur ki, Türkiyədə müxtəlif dinlər bir arada rahat yaşaya bilir, amma Avropada xristiyanlar bir-birini qırırlar. Onların da dövrü olubdur. Bizdə də indi bu məhzəb dava qızışdırmaları beynəlxalq güclərin işidir. Bunu hamı bilsin. Bu bütün orta şərqi və İslam dünyasını sömürmək üçün amadə olan güclərin fəndidir, feylidir. Biz gərək buna hazır olaq. Mahmud Əli bəy də buna çağırış edirsiniz, dostlar. Davam edin, Mahmud Əli bəy. Təbii, amandı. Bəzən işidirəm, bəzən oxuyuram, bəzən görürəm. Məzhəbçilik məsələsi var. Bundan uzaq durmaq lazımdır. Yəni, baxınız, Yavuz Səlimlə Şah İsmail savaşlarını unutmayın. Osmanlının Ələvilərə ya İranda bəzi sufi qrupların, sözdə İslam sufi qrupların, şii qrupların sünnilərə etdiklərini unutmayın. Və bunu da sizə deyim, bizdən milyonlar qaş güclü nəhəng və dev sultanlar varmış ki, mən Ələviliyi, Şiiliyi bitirəcəyəm. Başlayıb savaşa mübarizəyə. Və 10 minləri qırıbdı. Və varmış bəziləri ki, mən sünniliyi bitirəcəyəm. O da 10 minləri qırıbdı. Bax, görüm, sizdən soruşuram bir günlə. Əlevilik Osmanlının döşünün üstündə, Türkiyədə bitdi mi? Deyirlər ki, 20-30 milyon Türkiyədə Ələvi var. Xey, olmasın olsun 10 milyon. Bəs olmur. Qardaş qardaşın qanım tökməməlidir. Sizə bir dənə misal vuracaq. Baxınız, bir nəfər, biz uşaqlıqdan onu oxumuşuq, deyir, bir çoban dağda Allahla danışır. Deyir, sən hardasan, səni tutub naz eləyəcəyəm. Sənin tellərimi darayıb, çarığımı dikəcəyəm. Səni öpəcəyəm, gözlərimin üstünə qoyacaqam. Musa bunu eşidir. Deyir, onun kəs səsini cahil anlamaz. Sən nə danışsan? Sən Allaha deyirsən bunları? Deyir, bəli. Yox, hər halda ayrılırlar bunlar. Allah tərəfindən Musaya vəhy gəlir. Olan cahil sənsən. Sən nə haqqına məni sevən o çobanın ürəyini sındırdın? O da məni elə tanıyır. Qoy o da məni elə tanısın. Qoy o da məni elə sevsin. Qoy o da məni elə oxşasın. Nə işin var səni? Bunu unutmayın. Bunu beyninizdə duvara asın. Gözlərinizin önünə. İkiz olmasın insanlarına. Namaz qılmır, sənə nə? Qılır, mənə nə? Müsəlman deyil, sənə nə işin var? Müsəlman deyil, yine sənə işin olmasın. Təhcə, dedik, dövlət güclü olmalıdır. Və ədalətli olmalıdır. Adil qanunlar bir topluma, camiyyə hökm sürməlidir. Ki, hamı orada rahat, rifahda və əmniyyətdə eləyə bilsin, yaşasın. Və nəyə inanır? O inancına görə əməl eləsin. Və əsla qonşu-qonşuya müzahim olmasın. Bunların nümunəsi bizim məntəqədə Türkiyədir bugün. Allah Mustafa Kemal Atatürkə rəhmət eləsin. O dev insana. Dünən bir rəhmətli Elçi bəydən birisi mənə bir çiçik video göndərmişdi. Rəhmətli Elçi bəy Türkiyədədir. Atatürklə ilgili danışır. Deyir, danışanmıram. Deyir, o bir möcüzədir. O mənə bir möcüzədir. O millətimizə bir möcüzədir. O Türk millətinə bir möcüzədir. Hər zaman qələmərəm, əlimə onun haqqında yazam, qazanmıram. Başaranmıram onun haqqında bir şey yazam. Eləyə biləsiniz YouTube-a rəhmətli Elçi bəy Atatürk haqqında nələr söylədi. Türkiyədə həmən gələr. YouTube-da gələr videosu. Baxa bilərsiniz ona. O, onun məntəqədə yaratdığı istisnaidir ha bu.
təhsil fəqət Türkiyə belədir. Və Amerikaya baxın, burada, bura mini world-dır, yəni küçük dünya. Dünyanın usarə və xülasəsidir. İnanın ki, bütün etniklər, bütün millətlərdən burada var. Bütün inanclardan burada var. Amerika bir mühacir, köçmən, gələnlər ölkəsidir. Təvəccüb buyursunuz. Bir nəfərin haqqı yoxdur. Ancaq biri bir nəhətdə baxa. Baxa bilər. Bir, iki, üç saniyə. Baxsa 10 saniyə, zəhv vurur polisə. Deyir, mənə baxır. Polis cavabına soruşur, nə üçün baxsa ona? Sən deyir, onu incitmirsən. Bax, bu qədər haqqı yoxdur onun incidə. Ona görə o hədis var. Əl-molko, yəbqa, məl-kofr, hakimiyyət və səlkənət və hükumət kafir də olsa, adillik şərti ilə qalar, amma zalim hakimiyyət yıxılmaq zorundadır. Yıxılacaq zalimlərin başına qurduqları cəhənnəmi sarayları. Var. Bizim məntəqəmiz doludur bununla. Mən baxırdım Suriyədə, keçən illərdə görürsünüz, sosial media doluydu. Gəldi yetişdi bir köyə bu başəsənlərdən. Soruşur ki, sən o da heç, yəni buna baxmayaraq ki, silahlı hər şeyi var, silahlarını qoyub yerə. Bunlara xoş gəldin deyib, buyurun, çörək, su, onu şey eləyir. Bəlkə də indi YouTube-da qala bilər, əbəttə yığışdırdılar bunları. Soruşur ki, Ələvisən ya Sünnisən deyir, Ələviyim. Həmən 15 günlə. Gəliblər Suriyənin bu tərəflərində, Türkiyəyə yaxın məntəqələrdə. Baxmışsınız, görmüşsünüz bula. Əgər mən görmüşəm, çox az baxaram mən. Hətmən siz görmüşsünüz. İki treni şoförün yendirirlər. Bunlardan namaz soruşurlar. Namazları tərifləyirlər, sünni namazda bənzəmir. Həmən qoyurlar yerə, başlarının arxasından 4-5 günlə. Qardaşım, olmaz bu. Olmaz bu. Komutanım, mən özür istəyirəm, bir dəqiqə, bir dəqiqə. Çox vacib şey toxundunuz. Diqqətlə, Həsən Vətənlə qulaq asın, mən şəxsən özümün şahidi olduğum bir faktı sizə deyəcəyim. 1984 ildə səhv edə bilərəm, 84-85-ci il idi Mahmud Ali bəy. Bəli. Bakı şəhərində indi bir 28 man metrosu ki var. Bir tələbə yoldaşım var idi, Qurban Şəxəliyev. İndi sağdı məni yəqin keçdi, burada da salamlayıram. Çoxdan bir 35 illi görüşmürük, neyin əmri. 84-85-ci il idi. Biz metodan çıxdıq, sağa Lenin sarayın tərəf getməli idik. Bir də baxdı ki, orada o bilet kastalar satan yerdə indi Zəfər Cabbarın heykəli var ha. Zəfər Cabbarın heykəlinin arxasında böyük bir meydança var indi. Həmin o meydança onda lap boş uydu. İndi orada maşın yerləri düzəldiblər, nə edib. O zaman böyük bir stadion uydu. Orada xeyli insan yığışı, belə tank, mank, əskər, məskət olub. Biz yaxınlaşdıq, maraqlandıq belə. Gördüm ki, bu əskərlər nəsə geyimləri başqa cürdür. Durduq tamaşa eləməyə başladıq. Mahmud Ali bəy, bunu bəlkə də nə İranda bilirlər, nə də İraqda bilirlər. Bunu siz o müharibənin iştirakçısı olmuşsunuz, siz də bilmirsiniz. Baxın, görün, bunu özüm şahid olmuşam, ha. Deməli, baxdım, gördüm ki, bu Xomeyni yox idi, İranın din rəhbəri. Xomeyninin yekə bir, yox, Xomeyninin yox, Səddamın. Səddamın yekə bir şəkilini asıblar o az nefti binasından yekəyə belə neçə metrdir, 10 metr hündürlüyündə. Orada da əskərlər bu Səddamın, İraqın əskərlərin geyimidir. Ağlı başlı hərbi hissələrdir, tank, top, nə bilim, süvarilə zadlar. Xomeyninin də yekə bir şey düzəldiblər, çüçürasını, o oyuncaqda bir figurasını. Düz o Zəfər Cabbar heykəlinin arxasında, ona deyəndə boş geyi var idi. Orada qoyublar, üstünə odun yığıblar və İranın bayrağını da səriblər onun üstünə belə. Biz tamaşa edirik, çeşmə də qoymurlar. Diqqətlə baxdım, gördüm ki, xüsusi geyimli adamları var. Dəhrəl mən başa düşdüm ki, bu MTN-in işləridir. Adamları yaxınlaşmağa qoymurlar, amma kənardan baxırlar. Hər yerdən də kameralar işləyib elə. Mən əvvəl elə bildim ki, düzü kino çəkirlər. Mən Xomeyninin o figurunu görəndə
Başa düşdüm ki, o zaman SSRİ nə ilə məşhur idi? Odu vurub yandırırlar Xomeyninin şeyini, bu tüçülasını. İranın bayrağını yandırırlar və oradan cumdu İraqın əskərləri ayaqladılar, süngüyünə belə vururlar, tüpürürlər, neyin illər? Çəkiliş gedir. Əsəm vətənlər, mən çox-çox sonralar bu IŞİD-lə bağlı bəzi məsələləri araşdıranda bir şeyi dəqiq bildim. Ən yaxın qohum qardaşı da bir-birinə vurdurmaq çətin bir şey deyil. Bu dəqiqə bizim Şimali Azərbaycanda müxalifəti məhz bu metoddan məhv eləyiblər. Tamamilə sadını çıxartdılar. Bir mənim adımdan kimisə söydü, o da kimisə adına məni söydü, biz qızışdıq bir-birini söydük. Eyni proses bugün gedir Mahmud Əli bəyin ətrafında. Kimlərsə ittilatın deməli adamlarıdır, kimlərinsə adından Mahmud Əli bəyi söylürlər. 3-4 nəfərdə güya Mahmud Əli bəyin adamı kimi başqalarını söylürlər, aləm qızışır, cəmiyyət çaş-baş qalır. Nə Mahmud Əli bəyin xəbəri var bu şeylərdən, nə də bir başqasının. O zaman həmin o kadrları çəkib SSRİ ötürürdü İrana. İranda göstərsinlər ki, görün ha, İraqda görün, niyə inirlər sizi? 100% mən əminəm ki, bu SSRİ-nin başqa bir şəhərində də həmin o SSRİ, həmin o KGB bu dəfə yandırırdılar Səddamın şəkilini, heykəlini dağıdırdılar, göndərirdilər şey, İraqa. Bu bir metoddur, gərək millətimiz çox belə ehtiyatlı ola. Mən o günləri Mahmud Əli bəy, o cübbələhmət deyilən biri var amir şeydə, Türkiyədə, baxıram, adamın insanlıqda payı yoxdur. O cürdə. Bugün səhər-səhər mənə göndəriblə bir nəfər güya ki, din söhbət edir, diqqətən qulaq asın. Qulaq asıram, saqqalını uzadır göbəyinə qədər, bədbaxtın oğlu danışır, ümumilikdə şiyəli və İranı alıb hədəfə, Şiyəlin əleyhinə elə ifadələr işlədir ki, istənilən şiyə bunu eşitsə, dönüb müddə ona cavab verəcəkdir. Çünki dini hissi elə tərk edir ki, buna son mümkün deyil. Eyni qaydada həmin o cahil və nadanı hürüdürən köpəklər başqa bir şiyənin də adından güya şiyə də sünnini söydürürlər. Təbii. Ey müsəlmanlar, ayılın, Allah sizə göz verib, baş verib, ağıl verib, dinləyin Mahmud Əli Çöhrəqanını, müzakirə edin, ayrılın və bir-birinizdən sıx tutun. Quran nə deyir? Deyir, bir-birinizdən sıx tutun. Allahın ətəyindən yapışın. Əhl-i Beytdən yapışın, sizə bunları əmanət verdim. Və bir-birinizlə mübahisə etməyin. Hər ikiniz zəif düşərsiniz. Bu qədər. Buyurun. Çox sağ olun. Mən də sonunda bunu artırım ki, modern dünyamızda neoliberalizm önəmlidir və bu iki laizm və sekularizm bir müvəffəq dövlət və o müvəffəq dövlətdə yaşayan xoşbəxt millət odur ki, onun dövləti laik ola və sekular ola. Yəni, heç bir inanca, heç bir əqidiyə üstünlük verməyə. Adil, aynən yaradan kimi. Bizə yaradan dünyanın başındadır. Dünyanı yaradan bir metafizik güc var. Ona biz tanrı deyirik. İndi ərəb də Allah deyir, desin. Fars da xuda deyir, desin. Bu da Amerikalı da qad deyirlər, desinlər. Bəzi də bilirik, bax, tanrı botdur. Sən anlamırsan, tanrı bot deyil. Tanrı, türkcə tanrı verdi, yaradandır. Həman yaradan Allah mənasındadır. Sən deyirsən, bax, Allah nədir? Allah həman ilahdır. İlahdır. Muhammed Peygamber, çəliyin aldəlinə, adın qoysan dəyənə, ya əsə, hər nə mənə qoysan qoy. Girdi Kəbiyə, Kəbədə nələ var idi? Muhammed Peygamber girənə qədər botlar var idi. Ərəblər özləri yaratmış, yontalamış, yonmuş, rəhləmiş mücəssəmələrə, heykəllərə Allah deyidilər. Geyib ulayı barət edidilər. Olağın bir sürü böyüyünün adına mənə idi. İlah idi. İlah. Onun kəlləsindən bu cür. Vurdu saldı yerə. Ərəb dilində həman ilah Allahdır. Təbəssüb buyurursunuz. O zamana qədər Allah bot mənasında idi. O zamandan bu yana oldu. O zamandan bu yana nə anlamı daşırdı? Dünyanı xəlq eləyən,
insanları xəlq eləyən, yaradan, yaradan, uca yaradan, güclü yaradan, adın yaradan qoysan qoy. Yaradan yəni nə mənə? Həmin xaliq. Xaliq yəni xəlq eləyən. Xəlq nədir? Siz xalq deyirsiniz. Ya biz də xalq, fərq edəmir. Xalq yəni yaradılmış. Xaliq yəni yaradan. Ona görə bunları pisləməyə. Xuda desən işqalı yoxdur. Allah desən işqalı yoxdur. Qad desən işqalı yoxdur. Tan desən odur bot. Qələt danışma. Biz ərəblər üstünaşmayın məsələni. Üstünaşsaz iş çorlanar. Ərəblər İslam cəyinə qədər dünyanın ən vəhşi, ən gerizəkali, ən zibil beyin, ən nə deyərlə ağılsız, zəkasız, vəhşi bir mövcudları idi. Ya da qızların diri-diri quyulurdular. Və bir-birlərinə savaşdaydılar. Hər gün qəbilə-qəbilə ilə, əşirə-əşirə ilə, tribe-tribe ilə savaşıb qan dökürdülər. Bu, onların yaşayışı idi. O, peyğəmbər onlara yolladı ki, onlarda sülh, səfa, əmniyyət yaransın aralarında. Və o da böyük gördü. Amma türklər ondan minlər il öncə, öncəyə, Tanrıya, yəni yaradan, yaradana etiqadları var idi. Hətta Oğuz Qağanı peyğəmbər bilirlər. 124 min peyğəmbərin birində Oğuz Qağan bilirlər. Buyurun, mütalə edin. Buyurun, mütalə edin. Bir də Oğuz Qağan da, yəni 24 Oğuz boyunun, bütün məntəqəmizdə olan türklərin hamısının atasını da peyğəmbər bilirlər. Və biz o zamandan yücə yaradan. Və bizim aramızda murdarlıq olmayıbdır. Qurur duyun, ey türklər, qurur duyun. Məsələn, faslara baxın, İslam gələnə qədər, gedin mütalə edin, mütalə edin. Bunlar, bu bilgilər doludur Google-da. Bu gerçəklərə damma olmaz ki. Tarix həqiqətlərin inikas verəni, yansıdanı və aynasıdır. Faslar İslam gələnə qədər padişahları, sultanları qızları ilə evlənərdilər. Anladınız mı? Qızları ilə evlənərdilər. Yəni 1400 40 il bundan qabağa qədər evlənərdilər. Türklərdə əsla belə bir şey olmuyub. Təhcə bir şey indi fərq eləyibdi. O da budur ki, ata öləndə, atası öləndə, əgər ögey annəsi varmış, türklərdə, əgər ögey öz annəsi yox, atasının xanımısı, atası ölsəydi, ögey anası ilə ona sahib çıxsın deyə, sahibsiz qalmasın deyə onunla evlənə bilərdi. Əlbəttə, evlilik şərtlərinin hamısı caiz deyildi. Yəni, onunla yaxınlaşmaq olmazdı. Amma atasının da xanımısı kimi onun öcək anası, öz anası yox. Qalırdı sahibsiz, onu sahiblənirdi. Sahiblənirdi. Vəssələn, budur. Bundan qürur duymalıyıq. Hər halda, məsələmizi, zamanımızın hamısını çox buna qoymayaq, çox önəmli məsələlərimiz var. Vaxtımız azdır, cəmisi 20 dəqiqəmiz qaldı. Bəli, əzizlər, Güney Azərbaycanlılara və İranda yaşayan, İran adlanan curafıda yaşayan başqa türklərə ərz edeyim ki, diqqətli olun. Demişdim sizə, diqqətli olun, burada mən hər şeyi izləyirəm. Siz bir 6 ay qabaq Fərəh Pəhləvinin rəsimlərinə, şəkillərinə, əkslərinə baxın, bir də indi baxın. Və bir də Voice of America ilə BBC-nin onları nəcə xitab etdiyi ləfzlərə, kəlmələrə baxın. Və Rıza Pəhləvi. Baxınız, Fərəh Pəhləvi və Rıza Pəhləvi Muhammed Rıza Pəhləvinin varisləridir. Rıza Pəhləvi bizə nəməyə deyirlər? Qabaqca Rıza Pəhləvi idi. İndi olub bilirsiniz nəmənə? Şahzadi. Şahzadi Vəliəhd Rıza Pəhləvi yazırlar. Olan siz cədd abadınızla qələt edirsiniz, yazısız Şahzadə Rıza Pəhləvi Vəliəhd. Siz bizi nə hesabına qoymuşsunuz? Bu hansı institutu? Bu hansı strateji araşdırmalar mərkəzidir? Bu hansı dərin dövlətdir? Gəlin Qacar hakimiyyətini yıxın, Quldur Rizanı, Holland və İngilistan səfirliyində at qaşoğlayan, at qoruxçusu, atın cilovunu tutan, elçinin səfirin atının cilovunu tutan, şəkillərinə baxın, Quldaqların, Rizanı, Rıza Palanını,
Qacara kurut eləyin, gətirin iş üstünü. İranı min il canı ilə, qanı ilə qoruyub saxlayan Türkiyə bütün insani haqlarından məhrum eləyin. Bütün ən ibtidai insani millət haqlarından məhrum eləyin. Sömürün, sömürün. Zalu və sülük insanın qanını soran kimi Türkün varlığını, mənəvi və milli varlığını sömürün. Sonra Almana mütəmayil oldu deyə götürün və yerinə oğlu Məhəmməd Rizanı qoyun. Və Məhəmməd Riza öz imzaladığı, bilirsiniz nə imzalayıb Məhəmməd Riza? Bunlar Təbrizdə və ya Tehranda İnqilab məhkəməsində bunların varisləri mühakimə olunacaqlar. İmzalayıbdır self-determinasyonu. Yəni, millətlər eləyə bilərlər öz müqəddəratını təyin eləsinlər. Millətlər öz müqəddəratını təyin eləyə bilərlər. Güney Azərbaycanın günahı 1945-də nə idi? Nə idi? Güney Azərbaycanı bəzilər deyirlər müstəqil eləmişdi. Xeyr. İrandan ayırmışdı. Xeyr. Heç bayrağı da yox idi. İranın federativ fərz eləyib, federasyonun bir üzvü kimi Təbriz mərkəzli, İrana bağlı, İranın bütövünə bağlı, qada zamanında olduğu kimi, bir federasyon üzvü və üyəsi kimi qurmuşdu. Nə iş gördü Məhəmməd Rıza Pəhləvi? 1946-da Amerika və Rusi qane və razı eləyərək ordusun yeritdi Tehrandan Kərəcə Azərbaycanın üstünə, Kərəc qəzbi. 35 min insanımızı qətl etdi. Əgər Şəhbanu Fərəh varsa, yəni Şahın xanımı və Şahın varisi Dəli Yəhdi mühakimə olunub. O 35 milyon məzlum şəhidin cavabını verməlidirlər. Nədən? Nədən, nə üçün Təbrizdə, arxlarda su yerinə qan axırdı? Nədən 35 min insanı öldürdünüz? Nədən minlər insanı astınız? Nədən minlər insanı zindanlara saldınız? Nədən 70 min insanın arazı çəkdirib otaya sığınmasına bais oldunuz? Nədən Azərbaycanı 50 il susturdunuz? 1945 1995 50 sonra bir çehrə qanı gəlir. Onu da arxasından minlər xəncər yiyibdi. Milləti elə zəhərləyiblər, elə zəhərləyiblər, elə sömürüblər, elə manqurtlaşdırıblar ki, öz-özün yiyirindi. Bir çehrə qanı gəlib, arxasında minlər zəhərli xəncər var. Taxıblar kürəyinə, çiyinlərinə, kürəyinə, böyrünə, sağına, soluna. Çıxadıram xəncərləri Güney Azərbaycan. Çıxadıram Güney Azərbaycan. Ərdəbil, Təbriz, Mərağa, Zəncan və Bakı, Naxçıvan özümüzdəndir. Deyir, qartarı göydə vurdular. Oo, 2 metr qanadlarının fəqət uzunluğuydu. Çox məğrur uçurdu. Dənizlərin, ırmaqların, çayların, meşələrin, dağların, təpələrin üstündə uçurdu. Birdən bir şey taxıldı. Çıxat görür qanatındandı. Kürüz qanatındandı. Onun qanatını yonubla, onun soydaşının qanadını yonubla, ondan ox düzədiblə. Onunla vurdular bu qartarın ürəyinin başına. Mən neynəmişəm ki? Nə əcəb belə mənim üstümə yücürmüşsünüz? Şöpəşə, nə əcəb belə? Mən anlayamıram. Əgər sizin birinizin o Təbrizdə yox. Filan, pərz buyurun, Biləsuvarın Keçiqıran kəndində. Otuz nəfər şuar versəyir sizin ləhinizə. İndi onu dünyaya, mən heç xəbərim yoxdur bunlardan. Niyə məni vurursunuz ki? Vuranmasız ki? Hamınızın pislik burnunuzu yerə sürtəcəyəm bu millətin gücü ilə. Allahın uzatdığını bir kimsə yendirəməz, Allahın yendirdiyini də heç kəs uzalda bilməz. Narahat deyirəm ki, işimiz ağırdı. İşimiz çox zormuş, çox çətinmiş. Nədə o misalı vurmuşam? Unutmayın. Biz, salıblar bizi, 50 milyon Azərbaycanlını yoxoluş
və ölüm dərəsinin dibinə. Dərənin dərinliyi 1000 kilometrdir. Çıxış yolu Zübənçaxdır. Qayır, Zivri. Biz oradan qan tərin içində milli millətimizi ölməsin, yox olmasın deyə çatmağa çalışırıq. Arxamızdan xəncərləri, hey, soxulla bu cür çadırına, soxulla çadırına. Kimdi bu pisliklər? Bir alçaq 3 günlük dünya malına xatir satılan Sabir Rüstəmxanlı bir tohinlər, təhdirlər, töhmətlər, iftiralar qurur. Kör köpək çarçaqqal toplandı orada yaz ayaz. Yaz. Çöhrəqanlını vura vur. Çöhrəqanlını vura vur. O bao dediyi uzun da mən üzr istəyirəm bu dayın üstü gəldiz üstünə. Siz deyəndə mən təəccüblənirdi. Son vaxtla görürəm ki, baonu da bəzirləri qızışıblar. Söyük, təhqiq, döşürlər bizim əleyhimizə. Eləsində qələt edirlər. Məndən soruşurlar ki, neçə televizyonda çıxışlarınız var? Bu da düşdüyü adama deyim. Mən hələli təhcə bir televizyonda çıxışlarım 5 aydır başlanıb və davam edir və davam edəcəkdir. Ondan başqa hərdən mümkündür biri gələ, bir həftə, kəftə və bitə. Mən hələli fəqət Azər Freedom TV-də varam və burada olacağım. Bütün televiziyalar gərək qapılarını, mən buradan izah verim Ahmet Ali bəy. Əslən vətənlər, mən bütün televiziyalara burada müraciət edirəm. Elə məsələlər var ki, o milli məsələlərdə şəxsi ambisiyalarınızı boğmağa bacarmalısınız. Mən sizin hamınızdan xahiş edirəm. Mahmud Əli Çöhrəqanlı məsələsi bir partiyanın, bir fərdin, bir qrupun məsələsi deyil, milli məsələdir. Ona görə də mənə münasibətinizdən asılı olmayaraq efirlərinizi gedikirsiniz. Açın Mahmud Əli bəyin üzünə. Dəvət edin. Onun çıxışlarını yayın, paylaşın. Gecə gündüz Mahmud Əli bəyindən söhbətlər aparın. Sağ olun. Vaxtın imkanı var. Mahmud Əli bəyi din dotubağa qoymayın. Bu sizin ilk növbədə özünüzdə və ballarınıza lazımdır. Ona İstəmirəm, görə də bir televizyonun kifayətləmək olmaz. İstəmirəm. Sağ olsunlar. Fəqət bunu deyim ki, unutmayın bunu. Ataba sözüdür. Pişiyin ağzı ətə yetişməz, deyər murdardır. Burada Qurban bəy, bir iki quzeyli var idi. Biri quzeyli, biri türkiyəli. Rəhmətli Elçibə zaman gəlmişdi, amma satılmışdı bu da qudətlərin birinə. Mən eləyən bilirəm satılan, mən başarmıram satılmağı. Başarmıram. Bəlkə də o millətin mənə verdiyi qururdandır. Yəni mənə burada, Amerikada görüşürdü Ağ Evdə. Dedilər, sən neçə qəbilə və əşirənin böyüksən. Rəngim qızardı, mən əsəbanı oldum mən. Dedim, biz qəbilə və əşirə böyüdərik. Biz beşlər onlar dəfə imperatorluq qurmuş bir millətin varisləriyik. Heyran qaldı bu. Dedim, o biz Səlcuqluların, İldəgəzlərin, İlxanların, Ağqoyunlu Qaraqoyunların, Səfəvilərin, Afşarların, Qazarların torunlarıyıq biz. Biz ərəb çöllərində olan qəbilə və əşirələr də siz onlara çox yaxşı tanıyırsınız. Biz də onlara bənzərisiniz. Bəlkə o böyük millətin bir varisi, bir müdafiəçisi olduğum üçün biraz məğruram mən, satılanmıram. Əzizlər, bunu deyirəm bəzilərinə Quzey Azərbaycanda. Pişiyin ağzı da yetişməz, o alçaqlar məni satınalanmadılar və satanmadılar. O türkiyəli və Quzey Azərbaycanlı. Ola bilsin ki, eşitmişəm kampanya şirkət qruplar şeydə, Bakıda. Təxribat eləyə bilərlər. Bunu məndən eşitmiş olun. Amma sizdən bağışlamayacağım. Sizi əsla bu millət bağışlamayacaq. Mən heç zaman sizə yaxın gəlməyəcəyim. Buna görə ki, yalancısız, riyakarsız, münafiqsiz. O dediyiniz cümləyə baxın. Hə, biz onu baykot eləmişik. Nədən baykot eləmişsiniz? Deyir, çünki Qurban bəyin çıxıb TV-sinə ona görə baykot eləmişik. Bunu bir dənə çobandan soruşsan, səndən bunu çoban edirsən, səndən bunu soruşar. Tamam, Qurban bəyin TV-sinə 5 aydır qatılıbdır. Yaxşı eləmişsiniz, baykot eləmişsiniz. Amma siz 14 ildir varsınız. O da 14 ildir ev həbsindədir. Amerikada təqribən ev həbsi kimi yaşayır. Nəcə belə bu 14 ildə onunla bir reportaj, bir müsahibə eləməmişsiniz? O zaman nə üçün baykot eləmişdiniz? Alçaqlar, yalancı,
münafık, riyakarlar var. Anladınız mı? Unutmayın bunu. Bildiniz ne diyeyim size? Ve bunu da bilin. Çöhreqanlı sizden min kat temizdir. O kadar temizdir ki siz onda gusl edə bilərsiniz Çöhreqanlıda. Mən sizə və sizin o ərbablarınıza belə günahımı satmaram. Anladınız mı? İlham Əliyev kimdir çaqqal? O çaqqal tulası kimdir? Mən İlham Əliyevə, məni ona satılmağa çalışdılar. Ona mən suçumu, günahımı belə satmaram. O qədər alçaq və əskikdir o. Və mən burada varam ta sonuna qədər. Nə qədər Qurban bəy var? Hey Qurban bəyinə olma. Qurban bəyin TV-sində olma. Olan bəy olmayayım, neyim? Qurban bəyin gözəl bir cümləsi var idi. O da buydu, bax. Əvvəla, baxınız, məndə bu qurur var ki, ömrümdə bir nəfəri mənlə müsahibə eləməyə çalışmaram. Amma mənlə müsahibə eləməyə reportaj yapmağa gələni də rədd etmərəm. Rədd etmərəm. Hətta mənlə bir TV gəldi, 100-150 subscribe var idi. Baxırdım danışanda, görürüm yazır ki, 5 watching, 5 nəfər tamaşa edir sizə. Onunla məncə danışırdı, müsahibə edirdi. Heç kəslə indiyə kimi deməmişim, gəl məndən, mənə yaxın gəl, məni dəvət elə, məndən reportaj yap, məndən müsahibə elə. Qurban bəy nə dedi? Deməməliydi onu, dedi. Mən yalvardım, Çöhreqanlı gətirdim. Yalvarmadı, sağ olsun, bir iki dəfə dəvət elədi, mən də gəldim. Və mən Qurban bəydən mütşəkkirəm. Mən Qurban bəydən mütşəkkirəm. Yəni, təşəkkür edirəm. Estağfurullah, estağfurullah. Bilirsiniz, nədən? Bəzi danışıqlarımızı 200 mini aşıb, 100 minləri aşıb, mənə xəbər verənlər var, sən görməmişsən, o birindədir, 200 min aşıbdır. O 100 minləri aşıb, yarım milyonlara yaxındır. Bunların səbəbi Qurban bəydir. Qurban bəyin bir cümləsi çox-çox önəmli idi. O da buydu, bax. Mən əgər bir gün məcbur olam erməni televizyonundan mesajımı, sözümü millətimə çatdıram, ondan da istifadə edirəm. Erməninin də belə televizyondan istifadə edirəm. Siz bunu anlamadınız. Siz ortaq oldunuz. İran rejimindən iş birliyində oldunuz. Anlamadınız, cahilsiniz. Dedim sizə, Əliyev hakimiyyəti bir üründür. Əliyev hakimiyyəti bir məhsuldur. Əliyev hakimiyyəti bir qondarma, yapmaca, sahtə məhsuldur. Kimin məhsul deyə bildiniz? Rus-Fars erməninin, Mütaliyyəli, Heydəri Yaşdanı. Harada bir xiyanət ocağı var, Heydər onun başındadır. Heydər onun başındadır. Gedin Mütaliyyəli, görün. Rus-Fars erməni Heydər xaini tapdılar və bu hakimiyyəti qurdular. Bu hakimiyyəti qurdular. Siz indi deyirsiniz ki, dəlilləri budur. Biz İranı qızdırmayalım, hissləndirməyəlim, əsəbanı etməyəlim, təhrik etməyəlim deyə İranın müxaliflərini dəstək verənmirik. Siz bugünləri birsiz, min olasız, göyə çıxasız, yerə yenəsiz, dərələrin dibinə düşəsiz, dağların başına çıxasız. İran rejimi sizi qəbul etməz, sizi dəstəkləməz. Bunu bilin. Millətin gücü ilə, millətlə olun, millətin içində olun və millətlə qalxın. Baxınız, deməyim mən, sən bir damlasan, get millətin dənizində, dəryasında, uqyanusunda ona qatıl, onda əri, onda yox ol. Və bir uqyanus ol. Və bir uqyanus ol. Uqyanus gücü ilə, dərya və dəniz gücü ilə düşmənlərin qabağını durcuna. Siz mənə boşlusunuz. Siz millətinizə ihanət eləmişsiniz. Sizin qazetləriniz Güney Azərbaycana xiyanət eləyib. Sizin TV-ləriniz Güney Azərbaycana xiyanət eləyib. Güney Azərbaycan Milli Hərəkatının bölünməsində, parçalanmasında, tikə-tikə olmasında, onun liderinin ev həbsində qalmasında, onun liderinin yaradıcısının səsinin kəsilməsində, millətlə irtibatının qırılmasında İran rejimi üçün payınız var. Buna bir gün cavab verəcəksiniz. And olsun şərəf və namusuma, biz bütöv Azərbaycanı quracağıq. Biz 50 milyonluq millət bütöv Azərbaycanı quracağıq. Biz Azərbaycan xaqanlığını quracağıq. Ondan əlavə
ölkəmizdə 120 milyonluq Oğuz Türk Federasyonunu, Azərbaycan bir dövlət, bir ölkə, Türkiyəsi, Qıbrısı, Batı Trakiyası və onu da quracaq. Bizə Rus qrup, biz də quracaq. Təəssüf buyurursunuz. Belədir. Mən bəzi tez-tez zamanda çox az qalıb, bayrağımıza təxriblər var. Bəzi alçaqlar, dedim, baxınız, Azərbaycan bir və bütündür məna aləmində. Amma fizikən və dünyada, yəni rəsmən və həqiqətən bölünmüş, parçalanmış bir Azərbaycan var. Bilirsiniz, beynəlmiləl hüquq açısından Azərbaycanda bugünləri Azərbaycan adlanan bölgə, yəni Azərbaycanımızın təqribən 1/4, 1/5-idir, Quzey Azərbaycan. Bakıda dalgalanan bayraq Azərbaycanın əzəli və əbədi bayrağıdır, bütün Azərbaycanın. Amma bölgələri, bugünləri Qara Yazısı, bugün Borçalısı, bugün Dərbəndi, bugün Güney Azərbaycanı, bugün Çərkiki, hər bölümü, hər bölgəsi istəyə milli azadlıq hərəkatı yarada bayrağı olmadı özünə qədər. Vardı da, baxınız, Kərkiklərin də var, Suriyyə düşmənlərində var, İraq düşmənlərində var və hamısında olmaq, bizim də varımızdır. Bizim bayrağımızı bəzi alçaqlar təxrib edir, bayrağımızı bəzi alçaqlar təhqir edir. Sizdən istəyirəm ki, toylarınızda, yaslarınızda, mərasimlərinizdə Güney Azərbaycan bayrağımızı unutmayın. Güney Azərbaycan Milli Azadlıq Hərəkatının bayrağıdır. Güney Azərbaycan Milli Mücadilə bayrağıdır. Güney Azərbaycan Milli Bağımsızlıq bayrağıdır. Milli Özgürlük bayrağıdır. Onu basın bağrınıza. Qardaşlarınızın esarətdən, vətənlərini işğaldan, Güney Azərbaycanın vətənlərinin işğaldan, millətlərin esarətdən qurtaran bayrağıdır. Onu Quzey Azərbaycanımızda bütün Azərbaycan bayrağımız kimi sevməliyik, bağrımıza basmalıyıq. İcazə verməyin Əliyevin, Rusun, Farsın, Erməninin tulaları bayrağımızı təhqir və ya təxrib eləyə. Xidmət cəzirəyim. Unutmayın bunu. Hazır olun. Ey böyük millət, Quzey Azərbaycan, Güney Azərbaycan, bütün Azərbaycanda hazır olmalıyıq. Gedin bir tarixə baxın. Mən incələdim, araşdırdım. Hamız bilirsiniz, Condoleezza Rice. Adını yazın, gedin Google-a baxın. Condoleezza Rice. Kimdir bu? Bu, güvənlik və əmniyyət müşaviridir. George Bush zamanında. Yəni, çox postu var, siməti var. Sözləyək ağırlıq adınındır. Elədir. Bizi bu nə deyib o zaman? Orta Doğu, yəni, Faslar deyilə Xavər-i Miyanə, Türklər deyilə Orta Doğu, Ərəblər deyilə ki, Şərqül Ovsət, belə bir adlandırırlar. Bilməyəm, başda nə deyirsiniz siz buna? Orta Doğu deyəlim. Orta Doğu deyəlim. 22 dövlətə bölünəcəkdir. Sən bunu istəyəsən, İstəməyəsən, buna başlayıblar. Mən bir xəbər işittim, çox heyran qaldım yəni. Necə bu qədər paranı xəşləyirlər? Bilirsiniz, İraq məclisi təsvib elədi ki, Amerikan qüvvələri ləxtan çıxmalıdır. Bilirsiniz, Trump nə dedi? Dedi, 3 trilyon xəşləmişik İraqda. Verin, çıxaq. Bilirsiniz, 3 trilyon yəni nə qədər? Müxtəlif rəqəmlər var. Məsələn, biz milyard deyirik. Burada bilyon deyirlər bəzi ölkələrdə. Mən sizə deyim, 3 dənə min milyard. Bax, bir milyard. Mən 35 milyard eşitdim bir yerdə. Yox, 3 trilyon. 3 trilyon? 3 trilyon. Baxınız, 3 trilyon. Mən də heyran deyim qalbımda. Trilyonu İraq ütəyilə verərlər onlara. Bax, belədir. Onu verin, çıxaq. İraq məclisi ki, desən günlərdə bu İran-Amerika məsələlərindən sonra təsib elədi ki, Amerikanın qüvvələri, əskərləri, ordusu İraqdan çıxmalıdır. Trump dedi, 3 trilyon xəşləmişik. 3 trilyon, yəni 1000 milyard 1, 1000 milyard 2, 1000 milyard 3 dolar deyirəm, ha sizə? Hər halda, çoxdan başlayıb, məsələ, Bill Clinton zamanından başlayıb. George Bush ata, George Bush oğul, Bill Clinton və darısı kimidir? İndi Trump. Trump'dan qabaq kimi deyir Amerikada? Obama'ydı da. Obama'ydı. Bəli. Təqribən 40 ildir bölgəmizdə bu
fəaliyyətlər, bu hərəkətlər var. Ayıq olun, diqqətli olun, diqqətli olun lütfən. Hər an sürpriz gözlənilməz, ağla gəlməz və bölgəmizdə dəngələri pozacaq hadisələr, tarixi hadisələr üz verə bilər. Hazırlığımız olsun. Mən Güney Azərbaycan hərəkətçilərini dəvət edirəm ki, indidən hazır olsunlar. Fədai dəstələrini qursunlar. Kiçik belə bir dənə 9 evli dibi bağlı süsən içindəsiz 3 nəfər, 5 nəfər hazır olsun. Və küçələr hamısı, məhəllələr, şəhərlər, qəsəbələr, kətlər. Hamız da hazırlıq olsun. Və bir də, dedim yarımçılıq qaldı. Şəhbanu Fərə. Bunu yonublar, yontalayıblar. Aparıblar nəyə? Əməliyyata. Cırıqların, xətlərin doldurublar üzündə. Çünki birisi müxəttirəçidir. Bu çəkər, yəni narkotikçi bir xanımıdır bu. Qiyafəsi, bax, baxın, bir adın yazın gəlsin Google-da baxın. Bir il qabaq qiyafəsi xiyabanlarda heroin çəkən adamlara bənziri. İndi onu yonubla, yontalayıbla, şişiriblə, arıqladıbla, beziyiblə olubdur Şəhbanu Fərəh. Yəni Şahın xanımısı Fərəh xanım. Və oğlu olubdur nə mənə? Şəhzadə, Şahzadə Rıza Pəhləvi. Bizi qoyun hesabına qoymağa çalışırlar. Müvazib olun ki, sırtlanlar və çaftarlar bizi qoyun hesabına qoymasınlar. Sən Qacarı 1924-də rəsmən yıxarsan, Pəhləvini 1925-də rəsmən iş üstünə yetirərsən. Sonra 1979-da Pəhləvini yıxarsan, malla rejimini. Yalnız başından tac getdi, əmmamə gəldi. Onu qoyasan bizim başımıza. Olan bu millətə bəsdir. Bu qədər qan bəsdir. Bu qədər can bəsdir. Bu qədər müharibə bəsdir. Bu qədər cinayət bəsdir. Öldü bu millət. Bu millətin boğazından şirin su içəri getmir. Həməşə kədər, qəm, qüssə, yas, sızlama, ağlama, ağrı və sancı. Ayıq ol! Ayıq ol, dünya ayıqlarınçıdır. Dünya zəkarlarınçıdır. Dünya ağırlarınçıdır. Dünya gözləri burnu uzun deyil. Neçə gün suranı, neçə həftə suranı, neçə ay suranı görənlərinçidir. Bir il, iki il sonra bölgəmizdə hangi hadisələr üz verəcəkdir, onları dərk edənlərin və anlayanlarınçıdır. Buradan bu yana Güney Azərbaycanda olan şuarlarınızda demişdim, Pəhləvinin əleyhinə şuar verin. Nə malla, nə Pəhləvi, nə malla. Laik, demokratik cümhuriyyət. Bu qədər. Yəni, bunu özünüz, sizin zaman yoxdur. Bu demək sizə şuarlara. Gözlə bir şuar keçmək lazım. Ya nə Pəhləvi, nə malla, hər ikisini götürtunlar. Gözəl, o da şuarların birisidir. Bir də, bir yer, bu deyim, bitirin mən də. Bir yerdə mən gördüm, bir nəfər Azərbaycanlı TV-lərin birində dalı qalmış dediyi millətlərdə iki şey məsələ olar. Bir din, bir də milliyyətçilik. Baxınız, din məsələsini sizə ərz elədim. Hər insan o biri insana iğnənin ucu qədər müzahim olmadan öz inancı ilə yaşamalıdır. Belə bir dövlət və hakimiyyət qurulmalıdır ki, nümunəsi Amerika. Dünyanın hamısından burada vardılar. Görürsünüz, Trump durub burada, Amerikada o seklər var. Sek, bığların qıx, sakılların qıxmazlar, başlarını qıxmazlar, başlarını əmamə kimi şey bağlarlar. Dur Trumpın dalında. Hər şey, heç kəsin haqqı yoxdur. Derim belə, üç sayədən çox baxmağa da haqqı yoxdur. Bu cür bir hakimiyyət, laik və sekular. Əlbəttə, heç dində məzhəbi də təhqir və təzif eləməmək lazımdır. Belə bir şeyin arzusunda olaq. Eşq olsun, Məmdarı bəy. Yekunlaşdıraq mı? Təbii, Qurban bəy. Mən... Təşəkkürlər, Allah qorusun, özü də müğayət olun. Var olun, sağ olun. Yeah!
meşəni, biz şanlı əskərik, səfər vaxtıdır. Döyüşə hazırıq, zəfər vaxtıdır. Vətənin uğrunda gedən oğullar, şəhadət şərbəti içdilər onlar. Hələ neçə belə igid doğlar, ey şanlı əskərik, səfər vaxtıdır. Döyüşə hazır ol, zəfər vaxtıdır. Ya qazi, ya şəhid olmaq istədim. Tarixi adımı yazmaq istədim. Yer üzündən şəri qovmaq istədim. Biz şanlı əskərik, səfər vaxtıdır. Döyüşə hazırıq, zəfər vaxtıdır. Ya dəllərdədir, elim Qarabağ. Çox keçməz sancar qoyurda bayraq. Düşmən sinəsinə vurarıq bir dağ. Ey şanlı əskərim, səfər vaxtıdır. Döyüşə hazır ol, zəfər vaxtıdır. Gəlin açılmayan bir yumruq olaq. Düşməni beşikdə, yerində boğaq. Vətən göylərində günəş tək doğaq. Biz şanlı əskərik, zəfər vaxtıdır. Döyüşə hazırıq, zəfər vaxtıdır. Əhsən, eşq olsun! Və Azərbaycan gəlçliyi məndən götürməlidir, bəzi yaltaq məddaqlarda yox. Müharibə vəziyyətində olan bir ölkənin hökmdarı olasan, düşmən qarşısında bu qədər aciz, avara, zəlin, öz xalqın qarşısında bu qədər qəddar və zalim olasan. Mən belə bir hökmdar görməmişəm, o Heydər Əliyev. 22-ci əsrin axırında Azərbaycanda belə olur. Mən hələ elə bir dövlət, elə bir tarix bilmirəm ki, müharibə vəziyyətində olan bir ölkənin hökmdarı olasan, düşmən qarşısında bu qədər aciz, avara, zəlin, öz xalqın qarşısında bu qədər qəddar və zalim olasan. Mən belə bir hökmdar görməmişəm, o Heydər Əliyev. 22-ci əsrin axırında Azərbaycanda belə olur. Azər Fredovla irəli vətən fədailər. Azər Fredovla irəli vətən fədailər.